Rusiya Türkiyə və Tanzaniya ilə hava əlaqələrini dayandırır. Bu barədə Başnazirin müavini Tatyana Golokova bildirib. Onun sözlərinə görə, koronavirusa yoluxma hallarının artması ilə əlaqədar Rusiya adı çəkilən iki ölkə ilə charter reislərini dayandırmağa qərar verib. Hökumət rəsmisi Rusiyanın bu ölkələrlə 1,5 aylık müddətə aprelin 15-dən iyunun 1-nə kimi həm müntəzəm, həm də charter reisləri dayandırdığını açıqlayıb. Qeyd edək ki, Rusiya Liberal Demokrat Partiyasının rəhbəri Vladimir Jurnovski bir neçə gün əvvəl Türkiyə ilə avia əlaqələri təcili şəkildə dayandırmaq lazım olduğunu demişdi. Əlbəttə bu qərarın təkcə Türkiyədə yoluxma sayının artması ilə yox, son günlər Ukrayna ilə gərginləşən münasibətlərin fonunda Türkiyənin Ukraynaya açıq dəstəyinin ifadəsi ilə də bağlaya bilərik. Şənbə günü isə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ukraynalı həmkarı Vladimir Zelenski ilə birgə keçirdiyi briefingdə Ukraynanın ərazi bütövlüyünü və müstəqilliyini güclü şəkildə müdafiə ediriş deyə bildirmişdi. Əlbəttə bu baş verənlərin qarşılığında Rusiya, Tanzaniya kimi zəif və əlaqələri olmayan bir ölkə ilə uçuşları dayandırıb, məsələyə obyektivlik donu geyindirməyə çalışıb.